Şuşanın Daşaltı kəndində iki nəfər minaya düşərək həyatını itirib. Hadisə səhər saat 9 radələrində baş verib. Bu barədə Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Belə ki, rayonun Daşaltı kəndi ərazisində bərpa və quruculuq işləri ilə məşğul olan şirkətin əməkdaşları İsmayıllı rayon sakini Vüsal Gəndiyev və Qobustan rayon sakini Orxan Xanatov xidməti işlərini yerinə yetirərkən erməni hərbi birləşmələr tərəfindən bastırılmış mina partlaması nəticəsində həlak olublar. Faktla bağlı prokurorluq əməkdaşları tərəfindən araşdırma aparılır.